Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 138 ünvanında ağacların soyqırımına hazırlıq gedir. Çox illik yaşılq ərazi məhf edilmə üzrədir. Tribuna Info-nun məlumatına görə, ərazi uzun müddətdir hasarlanıb. Ərazidə yaşayanlar narazılıq etməsindir. Gecə ilə bəzi ağaclar gizli şəkildə məhf edilərək aparılır. Ərazidə tikinti işlərinə hazırlıq gedir. Şikayətçilər bildirir ki, yaşılq ərazinin məhf edilməsi ilə orada yeni uşaq bağçası üçün 2 mərtəbəli bina inşa ediləcək. Sakinlərə bu barədə ərazidə iş aparanlar məlumat verib. Artıq uşaq bağçasının layihəsi hazırdır və yaşıllıqlar məf edildikdən sonra tikinti işləri daha da sürətlənəcək. Sakinlər çox illiy ağacların məf edilməsinin əleyhinədir. Onlar bununla bağlı dəfələrlə iadət qurumlara müraciət ediblər. Buna baxmayaraq heç bir tədbir görülmür. Hasarlanmış ərazidə işlər davam etdirilir. Sakinlər bildirir ki, işlər dayandırılmasa, ərazidə böyük getdi. Mala Nərmanov rayon icra başçısı Elgin Həbibullayevin daha bir özəl bağçası ucaldılacaq. Bakı şəhər icra komitəsinin başçısı Eldar Əzizovun sevimli kadrlarından olan, vaxtilə Bakı şəhər icra komitəsində aparat rəhbəri olmuş Nərmanov rayon icra komitəsinin başçısı Elgin Həbibullayev özəl bağçaları ilə məşhurdur. O Nərmanov rayonunda saysız-hesabsız özəl bağçaya sahibdir. Görünür, bağça biznesi ilə məşğul olan Həbibullayev biznesini genişləndirmək qərarına gəlibdi məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflər mövqeyini şüландыrmaqə hazırdır.